Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Nərmin Kərimbəyov və Təranə Qumralın müğənni qızı Qumralın canlı yayımda rəqsi maraqla qarşılanıb. Milli Az Yeni Sabah Az'a istinadən xəbər verir ki, onlar Xəzər TV-nin studiyasında rəqs performansı ilə diqqətləri özlərinə çəkə biliblər. Rəqs görüntüləri sosial mediada paylaşılıb. Onu tənqid edənlərlə yanaşı, bəyənənlər də az olmayıb.